5-ci fəsil. Pondichere lozda faciə. Gecə səyahətimizin sonuncu mərhələsinə çatdıqda saat 11-ə yaxın olardı. Böyük şəhərin rütubətli dumanı arxada qoymuşdu burda. Kənddə isava quru və isti idi. Qərb tərəfdən istiquləyəsirdi. Yavaş-yavaş hərəkət edən ağır buludların arasından hərdən bir ay boylanırdı. Hava o qədər qaranlıq olmasa da, Tadeusz Soldo Kevdən yol fənərini çıxarıb qabaqda getdi. Parkın içərisində çox hündür daş asarla əhatələnmiş ev vardı. Hasan üstünə sındırılmış şüşə səpilmişdi. Yalnız divardakı ensiz dəmir qapıdan içəri girməy olardı. Yeni tanışımız qapını postalyonlar kimi xüsusi tərzdə döyüdü. Kimdir? Qapının arxasından kobud səs eşidildi. Məkmurdum, mənəm. Mənim tıqqıldımı tanımağı artıq öyrənməlisən. Toğuldanma səsi, sonra açarların çınqlatısı eşidildi və qapı ağır-ağır açıldı. Astanada qısa boylu, endə kürək bir adam dayanmışdı. Əlində tutduğu fənərin sarı işığı onun irəli uzanmış üzünü və şübhə ilə parıldayan gözlərini işıqlandırırdı. Siz, siz, Mr. Taddeoş, bəs bunlar kimdir? Mən ağamdan qonaqlarınız barəsində heç bir göstəriş almamışam. Heç bir göstəriş almamısınız? Təəccüb edirəm sizə, Makmurdo. Axı mən dünən axşam qardaşıma demişdim ki, dostlarım da mənimlə gələcək. Ağa bu gün öz otağından heç çıxmayıb. Siz özünüz də bizim qaydalarımızı yaxşı bilirsiniz. Sizi buraxa bilərəm. Amma dostlarınız qoy çöldə gözləsinlər. Bu gözlənılmaz maniyə idi. Taddeus şolda çarıxmış aldı çaresizcə qara vulçuya baxırdı. "Yaxşı hərəkət etmirsiniz, Matmurdov." O kekəliyə kekəliyə dedi. "Onlara mən cavab deyəm. Bu sizə kifayət etməlidir. Qonaqlarımızın arasında gənc qız da var. Gecənin bu saatında onu çöldə qoymaq ədəbsizlik olar." "Çox təəssüf edirəm, Mr. Taddeus." deyə inatkar qoca cavab verdi. "Qonaqlar sizin dostlarınız ola bilər. Ağamın yox" Mənə çox pul verirlər ki, öz vəzifələrimi yaxşı yerinə yetirəm. Mən də onları yaxşı yerinə yetirirəm. Bu adamları tanımıram. Yo, yo, Makmur da tanıyırsınız. Birdən Sherlock Holmes mərhəbanlıqla dedi. Mənə elə gəlir ki, siz məni unutmamalısınız. Dörd il əvvəl sənin benefsən günü Alisondakı rəngdə 3 raund keçirdiyiniz həvəskar boksçunu xatırlayırsınızmı? Yoxsa mən Mr. Sherlock Holmesu görürəm. Boksçuca dan dedi. Özüdür ki, var. Necə oldu ki, sizi dərhal tanımadım? Siz burada sakit dayanmağa vəzifənə o məşhur zərbənizi çənəmə endirsəydiniz, onda dərhal sizi tanıyardım. Eh, nə deyəsən. Siz öz istedadına boğan adamlardansınız. Amma istəsəydiniz çox şeyə nail olardınız. Görürsüz, Watson. Əgər mənim sənətimi etmək lazım olmasa, ehtiyatlı hərbi-asker bacarıqlarım da var. Holmes gülərək dedi. Əminəm ki, dostumuz daha bizdə açıq səma altında saxlamayacaq. Girin, girin sir, sizlə dostlarınızla, da, deyə Dalandar cavab verdi. Baş verənlərə görə çox təəssüf edirəm, Mr. Taddeus, amma qaydalar belədir. Sizin dostlarınızı evə buraxmaq üçün onları mütləq tanımalı idim. Daş divarın arxasında çınqıl səpilmiş xiyaban evə doğru aparırdı. Ev tamamilə kölgədə idi, yalnız bir divarını ayışıqlandırırdı. Bu divarın yuxarısında pəncərə də vardı. Sakitliyə qərq olmuş bu nəhəng və cansıxıcı evi gördükdə adamı vahimə basırdı. Hətta bura öyrəşmiş Taddeus da özünü itirmişdi. Əlindəki fənər yırğalanıb cırıldı yerdə. Et onu anlamıram. O mızıldandı. Burda nəsə səhv olub. Ağı mən Bartolomeyə aydın şəkildə zəəitdim ki, bu gün axşam biz onun yanına gələcəyik. Amma nədən onun kabinetinin işığı yanmır. Bunun nə demək olduğunu anlamıram. O həmişə evini belə ciddi şəkildə mühafizə edir, Sherlock Holmes soruşdu. Bəli, atamın sağlığında ev belə qorunurdu. Bartolomey onun sevimlisi idi. Hər dəfə mənə ilə gəlirdi ki, atam mənə nisbətən ona çox şey danışır. Baxın, ay işıqlandırdığı pəncərəni görürsüzmü? Bu Bartolomeyonun kabinetidir. Amma mənəcə işıq yanmır, otaq qaranlıqdır. Bəli, qaranlıqdır, Shelokhoms dedi. Amma girişdəki kiçik pəncərədən işıq gəlir. Hə, bu qulluqçunun otağıdır. Missis Pearson bizim köhnə qulluqcumuzdur. O adətən axşamlar vaxtını burada keçirir. Yəqin biz hər şeyi zəiddər. Məni burada bir neçə dəqiqə gözləyə bilərsizmi? Əgər hamımız birdən içəri girsək, onda Missis Pearson qorxacaq. Axı o bizim gəlişimizi gözləmir. Şş, sakit. Bu nədir? O trek əli ilə fənəri yuxarı qaldırdı və ətrafımızda işıq şüanızla oynamaya başladı. Miss Morsen əlimdən yapışdı. Biz üçümüz də ürəyimiz döyünə-döyünə dayanıb ətrafa qulaq asırdıq. Qaranlıq və cansıxıcı evdən gələn qəmgin və şikayətli səslər, nədənsa qormuş qadının hıçqırdısı gecənin səssizliyində aydın eşidilirdi. "Bu Mrs. Berstondur," - şoldo dedi. "Evdə yalnız bir qadın var. Burda gözləyin, mən bu saat qaydıram." O qapıya yaxınlaşıb onu xüsusi tiqlə ilə döydü. Qapını açan hündür və yaşlı qadın onu görən kimi sevinclə içəri buraxdı. "Ah, Mr. Tadeush, sizin gəldiyinizə nə qədər şadam. Elə sevinirəm, elə sevinirəm ki. Biz onun gəlişlərini eşitdik." Sonra qapı örtüldü və səs evin dərindliyinə çəkildi. Tadeush şoltof fənəri bizə vermişdi. Holmes yavaş-yavaş ətrafa işıq salıb yoxladı. Sonra diqqətlə evə baxdı. Həyətdəki böyük torpaq topalarına göz gəzdirdi. Miss Mortenlə mən lap yaxında dayanmışdı. Onun əlindən tutmuşdum. Məhəbbət qeyri-adi, anlaşılmaz bir şeydir. Budur biz ikimiz bir yerdə dayanmışıq. Bu günə qədər biz heç vaxt görüşməmişik, bir-birimizə heç vaxt birici iradətli sözlə söyləməmişik. Bir-birimizə nəvazişlə baxmamışıq. Amma indi tələsik dəqiqələrində əllərimiz qeyri-iradi olaraq bir-birinə doğru uzanmışdı. Bu anları sonra var tez-tez təəccüblə xatırlayırdım. Amma o zaman hər şey mənə təbii görünürdü. Sonra var o da təssiz deyərdi ki, təsərrünü və müdafiəni məndə tapacağını əmin olduğu üçün dərhal mənim əlimdən tutmuşdu. Beləcə bu Qərbəcan Xıcıcəvin qarşısında dayanıp balaca uşaqlar kimi bir-birimizin əlindən tutmuşdu və birdən ürəyimizə sakitlik çökmüşdü. Nə qərbə yerdi? Miss Morsen ətrafa göz gənzdirərək dedi. "Deyəsən İngiltərədəki gösdəbəklərin hamısı bu parkda vurulmuşlar. Buna bənzər bir şeyi balaretin altında görmüşdüm." Amma orada bütün təpə qızıl axtaranlar tərəfindən qazılmışdı. Elə burda da qızıl axtaranlar işləyibl. Holmes dedi. Daha doğrusu xəzinə axtaranlar. Unutmayın ki, bu evin sahibləri 6 il xəzinə axtarışında olublar. Ona görə də parkın qızıl mədəninə oxşamasında təəccüblü bir şey yoxdur. Elə bu an giriş qapısı açıldı və gözlərindən dəhşət yağan Taddeo Scholte əllərini irəli uzadaraq bizdə tərəf qaçdı. Bartolomeyo'nun başına nəsə gəlib, o qışqırdı. Mən çox qorxuram, əsəblərim dözmür. O toğrudan da az qala ağlayacaqdı. Paltosunun qaraqıl yaxalığından çölə çıxmış solğun və əsəbi üzündə bərk qorxmuş uşaqlarda olduğu kimi yalvarış və çaresizlik dolu bir ifadə vardı. Evə gedək, Holmes qətiyyəylə dedi. Bəli, gedək, Todd yalvarışlı səslə dedi. İndi mən nə etməli olduğumu toğrudan da anlamıram. Biz onlardanca gedib giriş qapısının sol tərəfində yerləşən qoluqçun otağına girdik. Qormuş qadın əsəbi adda barmaqlarını bir-birinə sıxaraq içəridə varğal edirdi. Amma Miss Morsdeni görəndə kimi biraz sakitləşdi. "Allah köməyiniz olsun." Oğuz qırıqlarını boğaraq bəftən dedi. "Sizin nə mərhəban üzünüz var. Sizə baxdıqda biraz yüngülləşirəm. Bu gün nələr çəkdi məni ilahi?" Miss Morsden qulluqçunun iş görməkdən çobudlaşmış arıq əlini sığallayıb sırf qadının şəfqəti ilə bir neçə nəvazişli söz deyib ona təsəlli verdi. Bundan sonra yaşlı qadının solğun yanaqları azca qızardı. Ağa qapını içərədən bağlayıb, nə qədər döyürəmiz cavab vermir. O dedi. Bütün günü gözlədim ki, məni çağırsın. O ümumiyyətlə tək qalmağı çox sevir. Bir saat əvvəl narahat olmağa başladım, bəlkə bir şey olub deyə. Yuxarı qalxıb açar deşiğinden içəri baxdım. Mr. Taddeur, siz özünüz də yuxarı qalxıb baxmalısınız. 10 ildir ki bu evdə yaşayıram. Mr. Bartolomyonun həm şən, həm qəngin halını görmüşəm, amma onun üzünü heç vaxt belə görməmişdim. Sherlock Holmes lampanı götürüb hamıdan qabaqda yuxarı qalxdı. Çünki Taddeo şunqorxudan dişləri bir-birinə dəyirdi. Onun dizləri əyilmişdi. Buna görə də Pilləkənlə qalxa belsin deyə onun qoluna yapışdım. Yuxarı çıxarkən Holmes iki dəfə cibindən zərrəbini çıxardıb kokos liflərinin hazırlanmış xəsirin üstündəki mənə adi bir toz kimi görünən tünd ləkələrə diqqətlə baxdı. O çox yavaş hərəkət edirdi. Lampanı aşağı sallayıb sağa-sola göz gəzdirdi. Miss Morsen qormuş qulluqçu ilə aşağıda qalmışdı. Pilləkən üçüncü hissəsindən çıxdıqdan sonra düz və uzun bir dəhlizə girdik. Sağ tərəftəki divarda əllə işlənmiş hind xalçası asılmışdı. Sol divarda üç qapı var idi. Holmes hər şeyə diqqətlə gözdən keçirərək yavaş-yavaş irəlləyirdi. Biz də onu dalınca gedirdik. Bizdən arxada isə dəhliz boyunca uzun və qara kölgələrimiz hərəkət edirdi. Bizə üçüncü qapı lazımdı. Holmes qapını döyüdü, cavab almadıqda dəstəkdən tutub çevirməyə çalışdı. Qapı içərədən bağlanmışdı. Holmes lampanı qıfla yaxınlaşdırdı. Biz qıfılın dilinin enli və çox möhkəm olduğunu gördük. İçəridə açar deşiyə salaraq fırlatsalardı, açar yeri boş idi. Sherlock Holmes deşiyə tərəf əyildi, amma dərhalda geri sıçradı. "Olsun, burda nəsə şeytan əməli var. Deop çıldadı. Əvvəllər onu bu qədər həyəcanlı görməmişdim. Nə fikirləşirsiniz?" Mən əyilib açar deşiyinə baxdım və dəhşətdən diksindim. Pəncərədən düşən ay şöləsi otağı zəif göyümdür işıqla doldurmuşdu. Tanışımız Taddeusun üzü sanki havadan asılı vəziyyətdə, çünki ondan aşağısı qaranlıq idi. Düz mənə baxırdı. Eyni uzun sovy işıldayan dazbaş, eyni kürən saqqal, eyni solğun sifət. Ancaq onun sifətində dəhşətli bir təbəssüm donub qalmışdı. Bu qeyri-təbii və gərgin təbəssüm ay işığı ilə dolmuş sakit otaqda qorxu və ağrıdan daha dəhşətli təsir bağışlayırdı. Bu sifət bizim balaca boy dostumuzun sifətinə o qədər oxşuyurdu ki, mən çevirlərək onun yanımda olub-olmamasını yoxladım. Axı onlar əkiz qardaşı idilər deyə xatırladım. Dəhşətli, indi nə edək? Şəlkolsa dedim. Qapını sındırmaq lazımdı, deyə o cavab verdi və bütün ağırlığını qapının üstünə salaraq kilidi sındırmağa çalışdı. Qapı cırıldıb yerindən laxlasa da açılmadı. Belə olduqda ikimiz də qapiyə təkən vurduq. Kilid şakıldadı, qapı açıldı və biz Bartholomew Holden'un kabinetinə girdik. Kabinet kimyəvi laboratoriyaya oxşuyurdu. Qapi ilə özbəyiz divardakı rəfə iki sıra dərman şüşələri və qablar düzülmüşdü. Masanın üstündə qızdırıcılar və sınaq şüşələri vardı. Otağın küncünə qoyulmuş səbərlərdə kimyəvi toruş şüşələri vardı. Görünür onlardan biri çatlayıb sımışdı. Çünki səbətin altından qara maye axırdı. Otaq qətran iynə oxşayan şirin və ağır qoxu ilə dolmuşdu. Otağın bir küncünə nərdivan qoyulmuşdu. Onun aşağısında suvaq qırıntıları və nazik taxtalar vardı. Yuxarısı isə tavana söykənmişdi. Tavanda insanın girə biləcəyi boyda deşik açılmışdı. Nərdivanın yanında yerə yoğun kəndir topazı atılmışdı. Masanın yanındakı taxta kresloda evin sahibi üzündə anlaşılmaz və dəhşənlə bir təbəssüm, başını sol tərəfinə əyərək oturmuşdu. O soyuq idi və kəyib qalmışdı. Görünür bir neçə saatdır ki ölmüşdü. Onun en közüy bəcər şəkildəyilmişdi. Hətta əlləri və ayaqları da çox qəribə halda qıvrılıb qalmışdı. Əlinin yanında masanın üstündə qəribə bir alət qoyulmuşdu. İplə kobud şəkildə bağlanmış, çəkiz şəklində daş ucduruğu olan qəhvəyi rəngli nazik əl ağacı Onun yanında bir neçə söz yazılmış bloknot və rəqiq vardı. Holmes vərəqə baxdı və onu götürüb mənə uzatdı. Görürsüz? O mənalı mənalı qaşdanı çataraq dedi. Fənərin işığını kağızın üstünə tutub oxudum və dəhşətdən donub qaldım. Dördlərin işarəsi. Bütün müqəddəslərin xatirinə, axı bunların mənası nədir? Bunların mənası odur ki, burada qətil törədilib. Dey Holmes bədbaxt Bartholomew Shottonun qız olmuş meydana tərəf əyildi. Mən belə də gözləyirdim. Baxın, O meydin quvağının altında dəriyə batmış nazik, uzun və qara tikanı göstərdi. Hansısa bitkinin tikanına oxşuyur, dedim. Bu elə tikandır, onu çıxara bilərsiz, amma ehtiyarlı olun, zəhərlidir. Mən iki barmağımla ehtiyarla tikanı dartdım. O asanlıqla çıxdı. Dərin üstünə demək olar ki, iz qalımadı. Tikanın yerinə yalnız qurumuş xırda qan ləkəsi bildirirdi. Bütün bunlar mənim üçün anlaşılmaz sirdi, deyə etiraf etdim. Və getdikcə daha da məəmmalı olur. Amma mənim üçün əksinə Holmes saat verdi. Hər dəqiqə iş aydınlaşmaya doğru gedir. Hadisələrin gedişatını bilmək üçün yalnız bir neçə çalqa çatışmır. Biz otağa girdikdən sonra yeni tanışımızı demək olar ki unutmuşduq. O hələ də qapının ağzında dayanıb əllərini oynadır və hərdən bir boğuq səslə enildirdi. Taddeo Şolto başdan ayağa fərazsizlik mücəssəmasına təvrilmişdi. O birdən dərəcəsinə fəryad qopardı. Xəzinə yoxa çıxıb, o bağırdı. Qatilər onu aparıblar. O deşi görürsüz, biz sandığı oradan çıxartmışdıq. Qardaşıma kömək edirdim. Onu axırıncı dəfə mən sağ görmüşəm. Mən dünən axşam burdan pilləkənlə düşüb gedəndə o qapını örtüb kilidləmişdi. Bu saat neçədə olub? Saat 10-da. Heç bir gün keçməyib oylub. Bura polis çağıracaqlar, məndən şübhələnəcəklər. Hə, mən əminəm ki, belə də olacaq. Amma siz mənə günahkar hesab etmirsiniz, elə deyirmi cənablar? Əlbəttə siz elə fikirləşməzsiniz ki, mən bunu etmişəm. Əgər mən eləsəydim, sizi bura gətirərdim. Aman Allah, aman Allah, yox mən dəli olacam. O əllərini bir-birinə vurur, ayaqlarını yerə döyəciliyir, qızdırmalı adamlar kimi titrəsirdi. Heç nədən qorxmuyum, Mr. Sholto. Holmes əlin onun çiyinə qoyub sakitləşdirərək dedi. Mənə qulaq asın və polis şöbəsinə gedin. Baş verən hadisəni xəbər vermək lazımdır. Onlara hər cür kömək edəcəyinizi vəd edin. Biz isə sizi burada gözləyirik. Adamcığaz tam özünə gəlməsə də, Holmesun dediklərinə qulaq asıb getdi. Biz onun qaranlıqda büdrəyə-büdrəy pilləkənlə necə aşağı düşdüyünü eşitdik. 6-cı fəsil. Sherlock Holmes öz metodunu nümayiş etdirir. Beləliklə Watson, Sherlock ələni bir-birinə sürtərək dedi. "Bizim yarım saat vaxtımız var. Gəlin bu vaxtda mümkün qədər yaxşı istifadə edək. Bayaq sizə dediyim kimi, məsələ mənə tamamilə aydındır, amma həddindən artıq aşkar faktlara inanaraq səhv edə bilərik. Başağınızda çox sadə görünən hadisə da mürəkkəb istiqamət ala bilər." Sadə heyrətlə dedim. Əlbəttə, deyə Holmes tələbələrinə maraqlı bir xəstəni nümayiş etdirən professor kimi dedi. "Xahiş edirəm Okenzdə oturun ki, izləriniz işi daha da çətinləşdirməsin. İndi isə işə başlayaq. Birinci bu qoçaqlar bura necə girib və burdan necə çıxıblar? Dünən axşamdan bəri qapı açılmayıb, bəs pəncərə?" deyə olan panı pəncərəyə tutaraq öz fikirlərini bərkdən söyləməyə başladı. Amma mənimlə deyil, öz-özü ilə danışırdı. Pəncərə içərədən bağlanıb. Çərçivələr çox möhkəmdir. Gəlin onu açaq. Onun yanında yuxarı qalxan su borusu yoxdur. Deməli burdan dama çıxmaq olmaz. Buna baxmayaraq kimsə pəncərədən içəri girib. Keçən gecə xəfif yağış yağırdı. Pəncərənin aşağısındakı torpağa baxın. Çəkmək izləri və yumru şəkildə daha bir qərbə iz var. Baxın, bu iz burada da var. Döşəmədə. Baxın, həmin iz indi də masanın üstündədir. Watson, mənzərə tamamilə aydındır. Mən döşəmədəki yumru palçıq ləkələrinə baxdım. Bu ayaq izi deyil dedim. Elə buna görə də əhəmiylidir. Bu taxta protezin izidir. Görürsüz, pəncərənin qabağında enli dəmir nalı olan ağır və kobud ayaqqabı izi var. Onun yanında isə yumru taxta izi. Taxta ayaqlı adam. Elədir, o burada tək olmayıb. Onun çox bacarıqlı və zirək köməkçisi olub. Doktor, siz bu divara dırmışa bilərdinizmi? Mən açıq pəncərədən baxdım. Ay, hələ də evin bu istəsini yaxşı işıqlandırırdı. Biz yerdən ən azı 60 fut hündürdəydik. Kərpiç divarın üzərində ayaq qoymaq üçün nə çatlaq nə də bir oyuq vardı. Bu qətiyyən mümkün deyil, deyə cavab verdim. Bəli, bunu bir nəfər edə bilməz. Amma fərz edək ki, otaqda sizin köməkçiniz var və o baxın, küncə atılmış bu kəndirin bir ucunu divardakı qarmağa bağlayıb, bir ucunu isə sizə atıb. Belə olduqda əgər zirəyə adamsızsan, bir ayağınız taxtadan olsa belə, bu divarı dırmaşa bilərsiniz. Sonra siz aşağı düşürsüz. Dostunuz kəndiri yuxarıdan çıxıb qarmaqdan açır. Pəncərənin rəcəsini çəkib bağlayır. Özü isə gəldiyi yolda da çıxıb gedir. "Qırda detallı." deyə Holmes kəndiri göstərərək sözünə davam etdi. "Bizim taxta ayaq dostumuz yuxarı dırmaşmağı əla bacarsa da, peşəsi dənizçi deyil. Onun əllərini kəndir qabar etməyib. Zərrəbinlə baxıb bir neçə yerdə qan izləri gördüm, xüsusən kəndirin ucunda. Deməli aşağı düşəndə o qədər tələsirmiş ki, əlinin dərisi soyulub." Çox yaxşı, dedim. Amma bu məsələni zərrə-qədər də aydınlaşdırmır. Görəsən bu müəmmalı köməkçi kimiymiş? Bu otağa necə girib? Bəli, köməkçi, deyə Holmes fikirlə-fikirlə təkrarladı. Bu köməkçi maraqlı şəxsiyyətdir. Onun sayəsində məsələ çox müstəsna hal alır. Məncə bu iş İngiltərənin cinayət tarixində yeni bir səhifə olacaq. Belə hadisələr əvvəllər də olub, amma burada yox. Hindistanda və əgər yaddaşam mən aldatmırsa, Senegalbiyada Ağo bu otağa necə girə bilər? deyə təkrarladım. Qapı bağlıdır. Çöldən pəncərələrə əl çatmır. Bəlkə buxanın borusundan, buxanın deşiği çox balacadır, deyə Holmes cavab verdi. Mən bu imkanı artıq yoxlamışam. Bəs onda necə? Siz sadəcə mənim metodumu tətbiq etmək istəmirsiniz. O başını yırğalayaraq dedi. Sizə neçə dəfə demişəm ki, mümkün olmayan hər şeyə atın getsin. Yerdə nə qalacaqsa, cavab da o olacaq. Nə qədər qeyri-adi olsa da, Bizə məlumdur ki, bu adam otağa nə qapıdan, nə pəncərədən, nə də tüstü borusundan girə bilərdi. Onun otaqda gizlənmədiyini də bilirik, çünki burada gizlənməyə yeri yoxdur. Bəs o bura necə girib? "Damdan," deyə qışqırdım. Şübhəsiz, o bu otağa yalnız damdan girə bilərdi. Əgər siz zəhmət çəkib işıq salsanız, xəzinə dolu sandığın gözlədildiyi yerə baxmağa davam edərik. Holmes nərdivana çıxıb tavana qədər qalxdı. Hərkəli ilə tirdən yapışıb deşikdən içəri girdi. Sonra başını deşikdən çıxarıb görünür orada yerə sərilmişdi. Əlini uzatdı və lampanı məndən alıb qalmağımı gözlədi. Girdiyimiz çardağın uzunluğu 10 fut, eni isə 6 fut olardı. Tavan telləri və onların üstünə sərilmiş nazik, ensiz taxtalar döşəmə rolunu oynuyurdu. Taxtaların üzərinə isə nazik suvaq qatı çəkilmişdi. Buna görə də tellərin üstü ilə yeriyəndə ehtiyatlı olmaq lazım gəlirdi. Dam 2 çatlı idi. Ön çatların birləşdiyi yerdə bəzək vardı. Görünür, damın içəri tərəfi çardaxın tavanı rolunu oynayırdı. Döşəmə uzun illər boyunca yığılmış qalın toz təbəqəsi ilə örtülmüşdü. Çardaqda tozdan başqa heç nə yox idi. Budur, baxın, Sherlock Holmes əlini maili divara qoyub dedi. Bu baca çölə açılır. Onu açıb dama çıxa bilərsiz. Dam sizə xoşbəxtlikdən mailidir. 1-ci nömrə məhz bu yolla otağa girib. Gəlin görək iz buraxıb mı? Holmes lampanı döşəməyə saldı. Bu axşam ikinci dəfə idi ki, onun üzünü belə qayğılı və heyranlıq içində görürdüm. Onun baxışlarını izlədikcə bədənim ürpəçliyini istədirdim. Döşəmədə çoxlu sayda çılpaq ayaq izləri vardı, amma bunlar böyük adamın ayaq izlərindən ən azı 2 dəfə kiçiyi idi. "Holmes," deyə pıçıldadım. Belə çıxır ki, bu qorxun cinayəti körpə törədib, Holmes artıq özünə hal almışdı. Boynumu alıram ki, mən də çaşıb qalmışdım, yaddaşım məni aldatmışdı. Amma məsələ çox sadədir. Mən lap əvvəldən bilməli idim ki, izlər necə olacaq. Yaxşı, burada bir işimiz qalmadı, aşağı gedək. Axı bunlar nə izləridi? deyə maraqdan özümü saxlaya bilməyib soruşdum. Əzizim, o atsın, faktları analiz edin. O biraz əsəbi halda dedi. Siz mənim metodumu bilirsiniz. Onu tətbiq edin. Nəticələri müqayisət etmək çox maraqlı olacaq. Yo, mən heç nə başa düşmürəm, deyə cavab verdim. Tezliklə hər şeyi anlayacaqsınız. Holmes fikirlə fikirlə dedi. Məncə daha burada maraqlı bir şey yoxdur. Buna baxmayaraq bir dəfə də yoxlayacağam. O cəld hərəkətlə dibindən zərrəbini çıxartdı və nazik şişburnunu taxtaya söykəyib hər bir millimetri diqqətlə gözdən keçirməyə başladı. Onun parlaq və dərin gözləri mənə yırtıcı quşun gözlərini xatırladırdı. Onun izaxtaran tula kimi cəld, səssiz və xəlvətçi hərəkət etdiyini görüb birdən düşündüm ki, əgər o istedad və gücünü qanunun müdafiəsinə deyil, ona qarşı yönəltsəydi, necə qorxunt bir cinayətkar olardı. O tərdən gözdən keçirək-keçirə keçirə, hey burnunun altında öz-özünə nəsamızıldınırdı. Birdən sevinclə qışqırdı. Deməyolar ki, bəxtimiz gətirdi. O dedi. Vaxtımıza və zəhmətimizə qənaət edə biləcəyik. 1-ci nömrə ehtiyatsızlıq edib, ayağını kreozotun üstünə qoyub. Görürsünüzmü? Bu yapışqan və üfunədli mayenin sağ tərəfində balaca ayaq izi var. Görünür kreozot olan şüşə sınıb və maye axaraq bura tökülüb. Nə olsun? O olsun ki, indi biz onu çox tez yaxalayacağıq. Elə etvar ki, kreozot iyi verən izi tutub loft dünyanın o başına da gedər. Əgər adət ola izin dalıcı qrafığın sərhədinə qədər gedə bilirsə, sizə xüsusi öyrədilmiş ithara qədər gedər. Adi tənasübdür. Burada məçul ədəd bərabərdir. Dayan. Hadisə yerinə qanun səlahiyyətli nümayəndələrin gəldiyinə iştirəm. Aşağıda ağrı addım səsləri və haikyu eşidildi. Giriş qapısı bəkdən çırpıldı. Nə qədər tonlar gəlməyiblər? Holmes dedi. Ovdunuzla bu bədəbəxtin əl və ayağına toxunun. Nə hiss edirsiniz? Əzərlər ağac kimi bərkiyib, deyə cavab verdim. Elədir, əzrələr qız olub. Bu adi meyit qız olması deyil. Bu Hipokrat təbəssümü ya da köhnə yağcıların yazlıq kimi istehsalı təbəssüm və bu qız olma sizdə hansı fikirlər yaradır? Ölüm bitki mənşəli güclü alkaloidin təsir nəticəsində baş verib, deyə cavab verdim. Məsələn, qızolma və keyləşmə yaradan strixinin kimi Bu əyilmiş üzü gördükdə ağlıma gələn ilk fikir bu oldu. Otağa girən kimi zəhrin nə ilə vurulduğunu dərhal axtarmağa başladım. Və yadınızdadırmı? Dəriyə adda batmış tikanı tapa bildim. Diqqət yetirin, tikan mərhumun başının tavandakı deşiyə tərəf yönəlmiş hissəsinə dəyib. Əlbəttə ki, əgər bu stulda düz otursan. İndi gəlin tikanın özünə baxaq. Mən ehtiyatla tikanı götürüb fənərə yaxınlaşdırdım. Tikan uzun, iti və qara idi. Ucunda hansısa qatı mayenin qurumuş axıntısı parıldayırdı. Küt udu isə oval şəkildə idi və üstündə bıçaq izləri vardı. Bu İngiltərədə bir tana ağacın tiqanıdır. Əlbəttə ki, yox. Demək belə o, olsun. Əlinizdə bu qədər fakt varsa, düzgün nəticəyə gəlməlisiz. Budur, Nizami istələrin nümayəndələri də gəldilər. Köməkçi qüvvələr öz yerlərini onlara verməlidilər. Addım səsləri getdikcə yaxınlaşırdı. Nəhayət qapaq açıldı və otağa boz paltarlı kök yəkəpər bir kişi girdi. Onun qırmızı və ətdə sifəti vardı. Şişkin göz qapaqlarının altında işıldayan xırda gözləri bizə hiləgərliklə baxırdı. Onun ardınca mundir qeyinmiş polis inspektoru daha sonra hələ də titrəsən Taddei Sholto içəri girdi. İşə bir bax. İçəri qıran adam boğuk və xırıltılı səslə dedi. Maraqlı hadisədir. Kim var burada? Bu qədər adam nə üçün burada olmuşub? Yəqin ki, siz məni xatırlayırsınız, Mr. Ethelney Jones. Holmes sakitcə dedi. Əlbəttə xatırlayıram. Deyə o xırıltılı səsə cavab verdi. Siz Mr Holmes'sunuz, Sherlock Holmes, nəzəriyyəçi. Bishopgate burlyantların hara yoxa çıxdığını bizə necə izah etdiyinizi yaxşı yaddımdadır. Ədalət naminə deyim ki, bizə düz yol göstərmişdiniz. Amma indi etiraf edə bilərsiniz ki, o vaxt sizə xoşbaxt bir təsadüf kömək etmişdi. O vaxt mənə sadə məntiq kömək etmişdi. Yaxşı, yaxşı, həqiqəti deməkdən heç vaxt utanmayın. Hə, burada nə baş verir? Pis işdir, çox pis. Xoşbağlıqdan faktlar göz qabağındadır. Ona görə də nəzəriyyələrə ehtiyac yoxdur. Xoşbağlıqdan başqa heçdən ötürü Norwooddaydım və birdən Pondicherry Lozdakı bu oğlum hadisəsi ortaya çıxdı. Necə fikirləşirsiniz? Ölüm nədən baş verib? Nəzəriyyələrə ehtiyac yoxdur. Holmes laqeycə cavab verdi. Əlbəttə, əlbəttə. Amma biz inkar etmirik ki, siz bəzən hədəfi düz vurursunuz. İlahi rəhmet. Belə başa düşürəm ki, qapı bağlı imiş. Hım, yarım milyon dəyərində daşqaş yoxa çıxıb bəs pəncərə? Pəncərə də bağlıdır, amma pəncərənin qabanda evzlər var. Əla, əla. Amma pəncərə bağlı olubsa, onda bu izlərin heç bir daxili yoxdur. Bunu sağlam məntiq deyir. İnsan adi bir ürək tutmasından da ölə bilər. Bəli, amma qiymətli daşqaş da yoxa çıxıb. Aha. Mənim versiyam hazırdır. Bəzən mənim də zehnim nurlanır. Serjant və siz, Mr. Sholto, xahiş edirəm kənara çəkilin. Dostunuz dayandığı yerdə qala bilər. Bu barədə nə düşünürsüz, Holmes? Şolta özünün də etiraf elədiyi kimi, dünən bütün axşam qardaşı ilə birlikdə olub. Şolta getdikdən və daşqaşları özü ilə apardıqdan sonra qardaşının ürəyi tutub. Hə, nə deyirsiz? Sonra Meyd ayağa qalxıb və qapı pəncərəni içərədən bağlayıb. Hə, mənim versiyamın zəif yeri burdadır. Sağlam məntiqi köməyə çağıraq. Buta dey Şolta qardaşının yanına gəlir. Mübahisə düşür. Bu bizə məlumdur. Qardaşı ölüb, daşqaşlar yoxa çıxıb. Bu da məlumdur. Tadeş getdikdən sonra onun qardaşını heç kim görməyib. Onun yatağına əl dəyməyib. Tadeş açıq-aşkar təşvish içindədir. Görürsünüz ki, tor Tadeşun ətrafında hörülür, həm də bu tor getdikcə sıxlaşır. Amma sizə faktların hamısı elə məlum deyil, Holmes dedi. Bu tükanı görürsüz? Onu zəhərləndiyini düşünməyə mənim hərdir əsasım var. Bu tükan mərhumun başına batmışdı. Orda izi də qalıb. Masanın üstündə bu kağız vardı. Alın oxuyun. Onun yanına bax, bu daş ucluqlu qərbə silah qoyulmuşdu. Sizin versiyamız bu faktları necə izah edir? Lap əla izah edir, deyə Gombul detektiv Lovğa-Lovğa cavab verdi. Ev Hindistandan gətirilən nadir şeylərlə doludur. Bu oqqanı Tadeuş bura gətirib. Əgər tikan zəhərli idisə, Tadej onu asanlıqla qətl aləti kimi istifadə edə bilərdi. Bu yazığı gözdən yaymaq üçün yaxşı elədi. Yalnız bir şeyə aydın deyil. O buradan hansı yolla çıxıb? Aha, tavanda deşik var. Əlbəttə ki, oradan çıxıb. O, gombul bədəninə yaraşmayan cətliklə gözlənilmədən pilləkənə çıxıb yuxarı qalxdı və deşiyə girdi. Elə həmin an onun təntənəli səsinə eşitdik. O qışqıraraq deyirdi ki, çardaqdakı bacadan damın üstünə çıxmaq olar. Desən o da nə isə tapacaq. Holmes çiyinlərini çəkərək dedi. Bəzən onda ağıl əlamətləri görünür. Ağlıdan tamamilə məhrum olmayan axmaqlar ən dözülməz axmaqlardı. Görürsüzmü? Ethel və Jones nərdivandan düşə düşə dedi. Faktlar hər cür nəzəriyyədən etibarlıdır. Mənim versiyam tamamilə öz təsdiqini tapır. Çardaqda dama açılan baca var. Hətta o açıq vəziyyətdədir. Onu mən açmışdım. Doğrudan, demək siz də onu görmüsüz? Holmesun sözlərinə eşidən Jones açıq-aşkar məəsus olmuşdu. Onu birinci kimin görməsi mühüm deyil. O barışdırıcı tərzdə dedi. Mühüm odur ki, onun buradan necə çıxması indi aydındır inspektor. Bənlisel daxilindən səs eşidildi. Mr. Sholtonu bura çağırın. Mr. Sholto, sizə xəbərdarlıq etmək mənim borcumdur. Dediğiniz sözləri hamısı əleyhinizə işrədilə bilər. Mən sizi qardaşınızın ölümündə iştirak etdiyiniz üçün kraliça adından həbs edirəm. Gördünüz, mən sizə demişdim. Adamcığaz əllərini bizə uzadaraq yalvara-yalvara dedi. Qəmi yeməyin, Mr. Sholto, Holmes dedi. Məncə bu ittihamı sizin üzərinizdən götürməyə bacaracağam. Çox şey vədət verməyin, Mr. nəzəriyyəçi, vədət verməyin, dedektiv Barkənd dedi. Bu siz düşündüyünüz qədər asan olmaya bilər. Mr. Jones, mən nəyin ki Mr. Holtonun üzərinə ittihamı götürəcəm, həm də sizə bir hədiyyə eləyəcəm. Keçən gecə bu otaqda olmuş iki adamdan birinin adını və əlamətlərini sizə söyləyəcəm. Belə deməyə bütün əsasım var ki, onun adı Jonathan Smalldur. O deməyə olar ki, savatsız, balaca boy, qıvraq bir adamdır. Sağ ayağı yoxdur, altı yeyilmiş taxta ayaqla gəzir. Sol ayağına burnu düz olan dəmir nalı kobud ayaqqabı geyir. O ketmiş məhbusdur. Təxminən 40 yaşı olar. Qarayanızdır. Budur, sizin carınıza gələcək bir neçə əlamət söylədim. Üstəlik kəndinin üstündə qan ləkəsi də var. O dünən gecə burada əlinizlə dədəliyib. O biri, "Ah, deməli başqası da var." Etel Nichols istəxslə dedi. Amma deyəsən Holmes Canininin əlamətlərini açıq-aşkər söyləməklə ona təsir etmişdi. Bu çox maraqlı şəxsiyyətdir. Holmes də banları üstə çevrilib dedi. Ümid edirəm ki, bu cürlüyü çox tezliklə sizin əllərinizə təslim edəcəm. Watson, sizə bir neçə kəlmə sözüm var. O, məni Pilləkən meydançasına çıxartdı. Hatirlərin gözəlməz istiqamət alması səyahətimizin ilkin məqsədini unutmağa bizi məcbur etdi, o dedi. Mən də elə bu barədə düşünürdüm deyə cavab verdim. Miss Morse-un bu mərhum evdə qalmasına daha yol vermək olmaz. Olmaz, siz onu evə aparmalısınız. O, Lorikambervildə Miss Cecil Forester-in yanında yaşayır. Bu çox uzaqda deyil. Əgər qayıtmaq istəsəniz, mən sizi burada gözləyərəm. Bəlkə çox yorulmusunuz. Qətiyən bu fantastik hadisə mənim üçün azca aydınlaşmayınca yata bilmərəm. Qeyri-adi dərəcədə mürəkkəb və kəskin vəziyyətlərə çox düşmüşəm. Amma boynumu alıram ki, doğurdan da müəmmalı hadisələrin bu gün üst-üstə yığılması məni həvsləndən çıxarıb. Madam ki hadisələrin ən qızğın yerinə düşmüşəm, sizlə nə axıra qədər qalacam. Sizin iştirakınız mənim üçün çox vacibdir, Holmes dedi. Biz özümüz müstəqil olaraq bu işi araşdıracağıq. Boy Jones öz fantaziyaları ilə özünə təsəlli versin. Miss Morsteni evinə apardıqdan sonra xahiş edirəm Lambethə gedin. Pinton Lane küçəsi 3-cü səhildə yerləşir. Küçənin sağ tərəfindəki 3-cü evdə müqəvvəl ustası yaşayır. Adı Sherman'dır. Quş müqəvvalları düzəldir. Onun pəncərəsində dövüşən balası tutmuş dələ müqəvvəəsi var. Shermanı yuxudan oyadın, ona salamlı çatdırın və deyin ki, mənə təcili olaraq toby lazımdır. Tobini alın və bura gətirin. Toby itdi. Bəli, çox maraqlı idi. Təmiz cinsdən olmasa da əla iybilmə qabiliyyəti var. Mən Londonun bütün xəfiyələrinin gücündən istifadə etməkdənsə, Toby'nin köməyinə yararlanmağa daha çox üstünlük veriram. Mən onu sizə gətirərəm, deyə cavab verdim. Əgər təzə at tapa bilsəm, saat 3-ə yaxın geri qaydaram. Holmes dedi: "Mən isə Misses Berstondan və Mr. Taddeusun dediyi kimi, tardaqda yatan Indus nökərdən nə öyrənməyə çalışacağam." Sonra möhtəşəm Mr. Jonesun metodlarını öyrənməklə məşğul olub onun istehsalı və tobut sözlərinə qulaq asacam. İnsanların anlamadıqları şeyləri ələ saldıqlarını çox görmüşük. Hətta hey bu sözü həmişə olduğu kimi müxtəsər amma dəqiq deyib. 7-ci fəsil. Çəllək məsələsi. Polislər iki kep ilə gəlmişdilər. Miss Morsən evi aparmaq üçün onların birindən istifadə etdim. Miss Morsten yüksək mərhəmət sahibi olduğuna görə yardıma ehtiyacı olan bir adamın yanında bütün bu dəhşəlli axşam boyu özünü mətanətli apardı. Mən aşağı düşəndə o qorxmuş qulluqçu ilə sakit və mərhibancə söhbət edirdi. Amma ikimiz kebə minib təkbətək -tək qaldıqda o birdən-birə halsızlaşdı. Sonra isə önkürtü ilə ağlamaya başladı. Bu axşamki hadisələr ona çox təsir etmişdi. Sonralar o mənə deyərdi ki, kebdə gedərkən ondan yad adam kimi soyuq davranırmışam. Amma o bilmirdi ki, ürəyim necə çarpanardı. Və özümü təminli aparmaq üçün nə qədər səy göstərirdim. Bağda bir-birimizin əlindən tutarkən olduğu kimi, mən yenə də ona mərhəmət və nəvaziş duyurdum. Bürə düşürdüm ki, onun xeyirxah və cəsur bir ürəyə sahib olduğunu uzun və qayğısız illərə nisbətən bu qeyri-adi gündə daha yaxşı öyrənə bilərdim. Amma ona ürəyimə atmağa iki şey mane olurdu. O müdafiəsiz və zəif idi, əsəbləri çox pozulmuşdu. Bu döyğələrdə ona öz məhəbbətindən söz açmaq, onun çaresizliyindən sığ istifadə etmək mənasına gələrdi. Amma ən pisi Miss Morse-un varlığı idi. Əgər Holmes-un axtarışları uğurla nəticələnərsə, o tapılmış sərvətin ən azı yarısının varisi olacaqdı. Yarın maşa işləyən istəfaya çıxmış cərrahın bir anlıq yaxınlıqdan istifadə etməsi ədalətli olardı mı? Aliqənaplıq olardı mı? Mə? O mənə varlı gəlin axtaran bir adam kimi baxmazdım mı? Onun mənim baramda belə fikirləşməsinə yol verə bilməzdim. Aqranın xəznəsi bizim aramızda keçilməz maneə idi. Missis Sesil Foresterin evinə çatdıqda sadəcə yaxın olardı. Qulluqçular çoxdan yatmışdılar, amma Missis Forester hələ oyağı idi və Miss Morse'un qayıtmasını gözləyirdi. Ortağının aldığı gərbə məktub onu bəlk maraqlandırmışdı. Qapını bizdə özü açdı. O orta yaşlı, çox yaxşı bir qadın idi. Miss Marsden-ın evaziflə qucaqlaması və onunla qız kimi danışması çox xoşuma gəldi. Aydan da ki, Miss Marsden onun yanında sadəcə bir qulluqçu kimi yaşamır. Onlar həm də dostdurlar. O, məni Miss Forrester-lə tanış etdi. Ev sahibəsi isə gec olduğuna baxmayaraq mənə içəri girib macəralarımız haqqında danışmağı təklif elədi. Amma mən Holmes-un vacib bir tapşırığını yerinə yetirməli olduğumu dedim və söz verdim ki, tez bir zamanda onlara gəlib təhqiqat barədə ətraflı danışacağam. Kebə minib biraz getdikdən sonra təvirlə baxdım və pilləkəndə bir-birinə sıxılmış iki zərif qadın, açıq qalmış giriş qapısı, tutqun şüşələrdən düşən işıqla aydınlanmış dəhliz, divardakı barometr, pilləkənin tər təmiz dəmir çubuqları indiyə qədər yaddaşımdan silinmir. İngilis evinin rahatlığı mənə çox sakitləşdirici təsir göstərmişdi. Hətta bu müəmmalı, dəhşətli hadisəni bir anlıq unutmuşdum. Bu hadisə haqqında nə qədər çox fikirləşdimsə, bir o qədər də mənə müəmmalı və dəhşətli gəlirdi. Keç qaz fənərləri ilə işıqlandırılmış küçələrdən gürültü ilə keçib gedərkən dünən və bu gecə baş vermiş qərbi hadisələr zəncirini bir-bir xatırladım. Problemin əvvəli tamamilə aydın idi. Kapitan Morsdenin ölümü, Miss Morsdenə göndərilmiş mirvarilər, qəzətdəki elan, məktub, bütün bunlar artıq sir deyildi. Amma daha müəmmalı, daha fəciz bir sirlə üz-üzə qalmışdıq. Hind xəznəsi, kapitan Morsdenin əşyaları arasında tapılmış anlaşılmaz sxem, Mayor Shelton ölümünlə nənəcələnmiş qəribə hadisələr, gizli yerin aşkar edilməsi, bu gizli yerin tapan adamın qətli, qətlin çox qərbə şəraitdə törədilməsi, qərbə izlər, qərbə silah, kağız parçasındakı sözlərlə Morseun sxemində yazılmış sözlərin eyni olması. Bu mənim dostum Sherlock Holmes qədər müstəsna qabiliyyətlərə malik olmayan bir adam üçün çıxılmaz labirinti idi. Pintin Lane Lambertin aşağı hissəsində yerləşən köhnə ki mərtəbəli kərpic evlərdən ibarət bir küçə idi. Mən uzun müddət 3 nömrəli evin qapısına döydüm. Nəhayət pərdən o özündə şam işığı göründü və ikinci mərtəbənin pəncərəsindən kimsə boylandı. "Raddol burdan, sarxoş əclaf!" yuxarıdan səs eşidildi. "Qapını döymə, yoxsa sənin üstünə 147 dənə it buraxaram." "Mənə biri lazımdır, onun üçün gəlmişəm." "Raddol," o da bəkdən qışqırdı. "Əgər getməsən səbətdəki gürzəni sənin başına ataram." "Mənə it lazımdır, ilan yox," deyə qışqırdım. Bəs, səndən sözləşdim, 3-ə qədər sayıram. Əgər getməsən, gürczəni atıram. "Mr. Sherlock Holmes" deyə sözə başladım. Sherlock Holmesun adı səyirli təəssür göstərdi. Pəncərə dərhal örtüldü və heç bir dəqiqə də keçmədi ki, açar şaqıldadı, qapı açıldı. Mr. Sherman boyunun damarları çıxmış, arıq, uzun, belə bükülmüş bir qoca idi. Göy rəngli eynək taxmışdı. "Sherlock Holmesun dostu bu evdə həm şarız edilən qonaqdır," o dedi. "İçəri girin, sir." Qorxuqdan uzaq durun, dişləyir. Ayıb deyil. Sən bu canabı dişləmək istəyirsən. Bu sözləri qırmızı gözlü yırtıcı sifətini qəfəsin barmaqlıqları arasında toğmuş sincaba deyilmişdi. Bu ilana da fikir verməyin, körəmaldır, zəhərli deyil. Onu hərdən bir evə buraxıram, böcəkləri yeyir. Əvvəl sizinlə biraz kobud davrandığıma görə məni adınız tutmasın. Uşaqmuşağın əlindən sakitlik tapa bilmirəm. Pəncərəmin altında avaralanmağı xoşlayırlar. Mister Sherlock Holmes-a nə kimi edə bilərəm, ser? Ona sizin itiniz lazımdır. A, ona Tobi lazımdır. Bəli, Tobi. Tobi burada, sol tərəfdə yerləşən 7-ci nömrədə yaşayır. O, əlində şamın buqeyri-adi heyvan şəhrincində yavaş-yavaş yeməyə başladı. Mən şamın titrək və zəyif işığında hər küncdə, hər oyuqda bizi izləyən işıltılı gözlər görürdüm. Başımızın üzərindəki tavan tellərində nadir quşlar oturmuşdu. Bizim səsimiz onların yoxsunu pozanda ayaqlarını təmbəl-təmbəl qaldırıb qoyurdular. Bu İspaniyə və Şotland tulasının qarışığı olan uzunqulaqlı, tüklü, balaca və eybəzər bir iti idi. Onun qəhvəyi və ağ rəngli qarışıq tükləri, yırğalana-yırğalana gülünç və yönləmsiz yerişi vardı. O biraz tərəddüd etdikdən sonra qoca təbiətçinin mənə verdiyi gənd parçasını əlimdən aldı və beləcə mənimlə ittifaq bağlayıb yola gəldikdən sonra birlikdə kəbə mindik. Mən bu gecə ikinci dəfə Pondicherry locun darvazasına çatdıqda, Lambetey episkopunun sarayında saat 3-ü vururdu. Öyrəndim ki, keçmiş peşəkar boksçu Macmur Dono cinayətdə şübhəli qismində Mr. Sholto ilə birlikdə polisa aparmışdılar. Ənsiz giriş qapısında iki polis keşiklək çəkirdi, lakin məşhur xəfiyənin adını çəkən kimi məni itlə birlikdə dərhal içəri buraxdılar. Holmes əlləri cibində qəlyanaltı tüstülədə tüstülədə aslanada dayanmışdı. "Hə, siz onu gətirmisiz?" məni görüb dedi. "Əla itdir, Etel neyons getdi. Siz burada olmayanda o böyük iş gözəllik göstərdi." Onların ki, dostumuz Tadde Shelton həbs eladı. Hətta qulluqçu qadını, dalandarı və Indus nökəri də polisa apardı. Ona görə də yuxarıda kabinetdə oturmuş serjantı nəzərə almasaq, biz ikimiz qalmışıq. İti burada qoyun, mənimlə gedək. Biz Tobini dənizdəki mağlaya bağladıq, pilləkənlə qalxdıq. Otaq bayaqki kimi qalmışdı. Yalnız otağın ortasındakı cəsədin üstünə mələfə sərmişdilər. Yorğun serjant tündə qısılıb mürgüləyirdi. Serjant, xahiş edirəm fənəlinizi mənə verin, Holmes dedi. İndi bu kəndiri arxadan bağlayın ki, fənər sinəmdən sallansın. Çəkmələrimlə çorablarımı çıxardacam. Onları siz aşağı apararsınız olsun. Mən hündürə çıxmağı yoxlamaq istəyirəm. Xahiş edirəm, cib dəsmanını kreozota batırın. Belə yaxşı. İndi isə yuxarı qalxaq. Biz yenə nərdivana çıxıb tavandakı deşikdən tardağa girdik. Holmes fənərin işığını tozdakı gərbə izlərinə yönəltdi. Bunlar çox maraqlı izlərdir, o dedi. Burada qeyri-adi bir şey görmürsüzmü? Bunlar uşaq izləridir, deyə cavab verdim, ya da sıska qadın izi. Düzdür, əgər ölçülərini nəzərə alsaq, bəs burada təəccüblü olan danə var. Məncə başqa izlərdən daha heç nə ilə fərqlənmir. Fərqlənir, həmdə necə? Baxın, tozun üstündə sağ pəncənin izi var. Onun yanında öz pəncəmi qoyuram. Fərq nədədi? Sizin barmaqlarınız bir-birinə yapışıb. Balaca izdə isə barmaqların hamısı araldı. Tamamilə doğrudur. Bunu yadda saxlamaq çox vacibdir. İndi isə bacaya yaxınlaşıb tərcivəni iləyin. Mən əlimdə dəsmal burada dayanacam. Belə də etdim və kəskin qətran qoxusu duydum. Baxın, o burdan gedərkən ayağını bura basıb. Əgər siz onun izini hiss edə bilirdinizsə, tobi daha yaxşı hiss edəcək. İndi aşağı düşüb iti açın və 1-ci nömrəlini təqib etməyə başlayaq. Mən həyətə düşəndə Sherlock Holmes damın üstündə idi və elbiz kimi yavaş-yavaş sürünürdü. O boruların arxasında yoxa çıxdı, amma sonra yenə göründü. Yaqın damın əks tərəfi ilə aşağı düşürdü. Mən evin o biri tərəfinə keçdim və gördüm ki, Holmes su borusunun yanındakı çıxıntının üstündə oturub. "Watson, sizsiz?" deyə o yuxarıdan qışqırdı. Mənəm, cavab verdim. "Bağ, o burdan qalxıb, aşağıda nə var?" "Çəllək. Onun qapağı var?" "Var." "Yaxınlıqda nərdivan yoxdur ki?" "Yox. Lənət şeydana. Burdan adam yıxılıb boynunu sındırar. Amma onun getdiyi yerdən mən də gedəcəm. Su borusu çox möhkəmdir." Ha, hə, mən düşürəm. Yan ayaqların şaplı istədilidi və yavaş-yavaş fənərin işığı divarlara aşağı sürüşdü. Sonra Holmes çəlləyin üstünə, oradan da yerə tullandı. Onun izini elə getmək çox da çətin deyil. O, çorap və çəkmələrini giyərək dedi. Ayağını qoyduğu kirəmit yerindən boşaldığı üçün o büdrüyüb və bunu yerə salıb. Siz həkimlərin dediyi kimi, bu mənim diaqnozumu təsdiq edir. O rəngli çubuqlarla toğunmuş və ucuz muncuqlarla bəzədilmiş balaca pul kisəsinə oxşar bir şeyi mənə uzatdı. Bu əşyə formasına görə pors tiqara oxşuyurdu. İçində 5-10 dənə uzun qara tiqan vardı. Tiqanların bir ucu iti, o bir ucu isə yumru idi. Eyni ilə Bartolomyu Sholtonu öldürən tiqan kimi. Şeytan iynələridir, Holmes dedi. Ehtiyatlı olun, əlinizə batrarsınız. Onları tapdığıma görə çox sevinirəm. Çətin ki, onun üstündə yenə bunlardan olsun. İndi belə bir tiqanın sizi yaxt, məni yarlayacağından qormaq lazım deyil. Məncə güllə ilə vurulmaq ehtimalımız daha çoxdur. Hə, olsun. 6 millik məsafəni mənimlə qaçmağa razısızmı? Əlbəttə, deyə cavab verdim. Ayaqlarınız dözəcəkmi? Dözəcək. Bura gəl Tobi, bura gəl yaxşı itim. İlə Tobi, ilə. Holmes kreozota batırılmış dəsmli itim burnuna tutdu. Tobi əyri ayaqlarını araladı və bir qulağını yuxarı qaldıraraq könə şarabın qoxusundan ləzzət alan degustator kimi dəsmli ilədi. Holmes dəsmlə uzağa tulladı. İtin xaltasını yoğun kəndir bağlayıb onu çəlləyin yanına gətirdi. İt həyəcanla hürməyə başladı və quyruğunu yuxarı qaldırıb burnunu yerə sürtdə-sürtdə izin dalıcı elə sürətləc yumdu ki, kəmird artıldı və biz var gücümüzlə onun ardınca qatmağa məcbur olduq. Şərq tərəfdə hava ağarmağa başlamışdı. Biz artıq soyuq səhr alatoranında ətrafımızı görə bilərdik. Pəncərləri qaranlıq, divarları hündür və çıplaq olan böyük qutuya bənzər ev suskun və kədərli halda arxamızda ucalırdı. Yolumuz çuxurlarla, arxlarla dolu parkdan keçirdi. Zibil və torpaq kümələri yığılmış, çoxdan bağban qaydısı görməmiş ağac və kölləri olan bu parkın xaraba və cansıxıcı görkəmi burada oynanılmış fəcə ilə tam uyğunluq təşkil edirdi. Daş asarın yanına çatdıqda Toby inildi və zəngildəyərək onun kənarı ilə qaçmağa başladı və nəhayət böyük bir fıstıq ağacının arxasındakı künsə dayandı. Divarların birləşdiyi yerdə bir neçə kərpic yerindən çıxaraq pillələr yaratmışdı. Kərpiclərin kənarı tamamilə sürtülmüşdü. Deməli onların üstünə testə çıxırmışdılar. Holmes ayaqlarını kərpizlərin üstünə qoyub yuxarı qalxdı və Tobinin əlimdən alaraq yerin üstünə tulladı. Burda taxta ayaq adamın əl izləri var. Mən onun yanına qalxdıqca dedi: "Ağ bulanın üstündəki zəif qan ləkəsini görürsüzmü? Bəxtimiz gətirib ki, 2 gündür yağış yağmır. Onların 28 saat əvvəl burdan kəsdiklərini baxmayaraq qoxu itməyib." Boynumu alıram ki, London şosəsindən hərəkətin nə qədər sıx olduğunu düşünərək buna biraz şübhə etdim. Lakin şübhələrim tezliklə dağıldı. Tobi bir an belə dayanmadan yırğalına yırğalını irəliyəcündü. Kreozotun kəskinliyi yoldakı başqa qoxuları üstün gəlmişdi. "Xahiş edirəm elə başa düşməyin ki," - Holmes dedi. "Yalnız bu xoşbəxt təsadüf sayəsində cinayətgəllər tezliklərimizə keçəcək. Mən indi o qədər çox bilirəm ki, onları yaxalamağın bir neçə üsulunu görürəm, amma əlbəttə bu ən asan və tez yoldur. Talə üzümüzə gülüb sə, bundan istifadə etməmək axmaqlıq olardı. Lakin bu xoşbəxt təsadüf mənim xeyrimə deyil." Çünki məsələnin həlli başlanğıcda düşündüyüm kimi sırf məntiqi yolla olmadı. Yoxsa həqiqətən bu mənə şöhrət gətirərdi. Daha nə şöhrət istəyirsiniz, Holmes? Mən sizin deduktiv metodunuza hayran qalmışam. Çox parlaq uğurdur. Bu hətta Jefferson Hope'un da işini kövgədə qoyub. Norwood hadisəsi mənə daha mürəkkəb və müəmmalı gəlir. Məsələn, mənə izah edin görüm, taxta ayaq adamın xarici görünüşünü hardan bu qədər dəqiqliklə bilirsiz? Ah, əzizim Watson, axı bu çox sadədir. Mən bunu saxta təvazökarlıqla demirəm. Həbsxananın mühafizəsində xidmət edən iki zabit mühüm bir sirr öyrənirlər. Jonathan Small adlı bir ingilis xəznənin olduğu yeri göstərən planı çəkib onlara verir. Yadınızdadırsa, Kapitan Morse'un qeyd kitabçasında tapılan planda məhz bu advar idi. O öz yoldaşları adından ideyalı şəkildə dördlərini işarəsiz kimi imza edib. Planı istifadə edən zabitlər bəlkə də onlardan biri xəznəni taparaq onu İngiltərəyə gətirib və beləliklə əldə edilmiş razılığı pozub Soruşmaq olar, Bastonatan Smol Xəznəni nə üçün özü ilə keçirməyib. Bu da aydındır. Əgər yadınızdadırsa, planın üstündə Bonstenin məbuslarla önsiyyətdə olduğu günləri göstərən rəqəmlər vardı. Burdan belə bir nəticə çıxır ki, o vaxt Donatan Smol öz yoldaşları ilə birlikdə həbsxanada olub və deməli xəznəni özü ilə keçirə bilməzdi. Bunlar ehtimallardı, dedim. Ehtimallar deyil. Bu bütün faktları izah edən bir fərziyədir. Gəlin yoxlayaq. Mayor Shelto sahib olduğu xəznənin üstündə oturub keyflə yaşayır. Sonra birdən Hindistandan məktub alır və bu dəhşəli dərəcədə onu qorxudur. Bu məktubda nə yazıla bilərdi? Haqqını yediyi adam azadlığa çıxıb ya da qaçıb. Bunun ehtimalı daha çoxdur, çünki Mayor Shelto şübhəsiz Jonathan Small və dostlarının həbs müddətini dəqiq bilərdi. Əgər bu müddət bitsəydi, məktub onu belə qorxutmazdı. Bəs ona nə edər? Silahlanır. Ağdərlı taxta ayaq adamdan dərəcəsinə qorxaraq malikənənin tarvozasına etibarlı keşiklər qoyur. Qorxuya düşərək Ağsaq Alvercini tapanca ilə vurması yadınızdadırmı? Məsələdə yalnız bir nəfər İngiləsinə adhallanır. O billər İndusiyadan müsəlmandırlar. Buna görə də əminliklə deyə bilərik ki, taxta ayaq adam Jonathan Smooldur. Sizə elə gəlmirmi ki, mənim müəlzələrim məntiqinə lähinədir? Yo, hər şey çox aydın və inandırıcıdır. Yaxşı, onda gəlin özümüzü Jonathan Smo olun yerinə qoyaq. Gəlin məsələyə onun nöqtəyə nəzərindən baxaq. Ona məxsus olan xəznəni geri qaytarmaq və razlaşmanı pozan adamdan qisas almaq məqsədilə o İngiltərəyə qayıdır. Shotonun yaşadığı yeri öyrənir və çox ehtimal ki, qulluqçulardan biri ilə əlaqə qurur. Malikanədə bizim hələlik görmədiyimiz eşik ağası da var. Onun adı Lal Raodur. Missis Berston ondan xoşu gəlmədiyini dedi. Lakin Smol xəznənin gizlədildiyi xalvəti yeri tapa bilmir. Çünki mayorun özündən bir də mərhum və sədaqətli qulluqçusundan başqa heç kim bundan məlumatı yoxdur. Birdən Smol mayorun ölüm ayağında olduğunu öyrənir. O mayorla birlikdə xəznənin sirrini də bir dəfəlik gömləcəyindən qorxaraq necə olursa qapıcının sayığılığını oğurlayıb parka girir və pəncərədən xəstənin yataq otağına baxıb mayorun yatağının yanında iki oğlunun dayandığını görüb içəri girə bilmir. O qəzabından tələyə dönərək elə həmin gecə mərhumun yataq otağına girir və hər yeri ələkvələk edərək xəznənin yerini göstərən nəsə bir şey axtarır. Amma tapa bilmir və gəlişini bildirmək üçün bizə məlum olan 4 dördlərinin işarəsini kağızda yazıb masanın üstünə qoyur. Şübhə yoxdur ki, mayoru öldürdükdən sonra bu kağızı yazmağı o əvvəlcədən qərarı alıb. Çünki bunun adi qətli yox, qisas olduğunu göstərmək istəyib. Cinayət aləmində belə ucus hissəyə canları əl atmaq hallarına çox rast gəlinir. Və bunlar adətən qadının şəxsiyyətini müəyyən etmək üçün qiymətli açar rolunu oynayır. Hələli kərfəyə aydındım mı? Hər şey aydındı. Şey Yaxşı, Jonathan Smol daha nə edə bilərdi ki? Evi yalnız xərvesə qüdə bilərdi. Artıq burada xəznənin axtarışına da başlanılmışdı. Bəlkə də o İngiltərədən kənarda yaşayırmış və yalnız vaxtaşırı bura gərilmiş. Sonra xəznənin gizlədildiyi yer tapılır və bunu Smola dərhal xəbər verirlər. Burada ona kömək etmiş qulluqçulardan biri yenə səhnəyə çıxır. Jonathan Smol taxta ayağı ilə Bartholomew Sholdonun hündürə yerləşən kabinetinə gələ bilməzdi. Belə olduqda o özünə çox qəribə bir köməkçi dalır. Bu köməkçi su borusu ilə asanlıqla yuxarı çıxır, amma yalın ayağını krezota batırır. Bax, bunun nəticəsində də Toby işə qoşulur və ayağına güllə dəymiş cərrah 6 millik gəzintiyə çıxır. Demək, mayoru o yox, onun köməkçisi öldürüb. Bəli, və Smolun otaqdakı izlərinə baxsaq, bundan çox narazı qaldığını görərik. O Bartholomew Sholdona nifrət etmirdi. Onun məqsədi Shottonun əl ayağını bağlayıb ağzını yummaq idi. Smol boynunu iliyə salmaq istəmirdi. Amma necə deyirlər, olacaq çare yoxdur. Onun köməkçisində vəhşi duyğular oyanır və zəhər öz işini görür. Belə olduqda Jonathan Smol dördlərinin işarəsini qoyur. Xəzinə dolu sandığı pəncərədən aşağı sallayır və çıxıb gedir. Mən hadisələrin gedişatını belə təsəvvür edirəm. O çıqıldı onun xarici görünüşünə əlbəttə də orta yaşlı və çox qarayanız bir adam olmalı idi. Çünki Andaman adalarında sürgündə olarkən uzun illər ağrış görüb. Boyunun tündlüyünü addımın uzunluğuna görə asanlıqla təyin etmək olar. Saqqallı olduğuna isə Tatter Sholdon dediklərindən bilirik. Sholdo atasının öldüyü gecə pəncərədən baxan adamın sıx saqqalını görüb heyrətə gəlmişdi. Və salam, mən bunları bilirəm. Bəsköməkçi: Hə, köməkçi. Onun da barəsində hər şey aydındır. Siz özünüz də tezliklə öyrənəcəksiniz. Süb havası ilə nəfəs almaq nə yaxşıdır. O balaca buludu görürsüzmü? Havada süzən rəng flaminqo quşunun çəhrağı ilə ələyinə oxşuyur. Günəşin qırmızı dairəsi London dumanının arasından zorla görünür. Günəş erkən qalmağı sevən bir çox adamın yoluna işıq salır. Amma onların arasında çətin ki, bizim işimizdən daha qərbə bir iş üçün tələsən bir adam olsun. Təbiət hadisələrinin yanında insan öz miskin təkəbbür və istəkləri ilə nə qədər aciz görünür. Sizin jampol necədir? Əla, mən onu Calle El vasitəsilə tapdım. Bu ona bənzəyər ki, Tayn qolu ilə gedib onun mənbəyi olan görə çatasan. O belə bir ziddiyyətdir, amma dərin fikir söyləyib. Əsl möhtəşəmlik öz miskinliyini dərk etməkdən başlayır. Bu fikrə görə müqayisə edərək qiymətləndirmək bacarığı artıq öz-özündə alicənanlıqdan xəbər verir. Dəqiq düşünmək üçün çox mövzu verir. Özünüzlə tapanca götürmüsünüzmü? Yo, yalnız ağaç var. Ola bilsin ki, onların yuvasına girdikdə bizə silah lazım olacaq. Jonathanla siz məşğul olacaqsınız. Əgər başqa birisi müqavimət göstərərsə, mən onu vuracağam. Holmes tapancasını çıxartdı və ona 2 patron qoyub təzədən pəncərənin sağ cibinə soxdu. Biz Qahkəndərası yolu, Qahda Londonu aparan şosse yolu ilə gedirdik və çox tezliklə zavod və dok fəhlələri ilə dolu olan şəhər kənarı küçələrə gəlib çıxdıq. Görkəmlərindən pintlik yağan qadınlar pəncərələri açır, gəlişlərdəki pillələri süpürürdülər. Küçələrdən birinin tinində yerləşən meyxanada həyat artıq qaynamağa başlamışdı. Hərdən bir ordan sferli içki içdikdən sonra ağızlarını, qollarını silə-silə saqqallı kişilər çıxırdılar. Saibsiz itlər maraqla bizə baxırdılar. Amma bizim misilsiz topumuz sağa-sola baxmadan, demək olar ki, burnunu yerə sürdə-sürdə irəli qaçır və hərdən bir isti izləri hiss edərək parkdan zəngil deyirdi. Beləcə biz Stretemi, Brixtonu, Camberelle-i geridə qoyub Kennington Lane rayonuna çatdıq və dolayı yollarla Kennington stadionunun şərq tərəfinə çıxdıq. Dörünür Jonathan Small və onun qorxunç dostu öz təqibçilərini azdırmaq üçün qəsdən bu mürəkkəb marşrutu seçmişdilər. Əgər istədikləri istiqaməti dolama yollarla getmək mümkün idisə, onlar bir dəfə də olsun baş küçəyə çıxmamışdılar. Onlar Kensington Lane-ə girən kimi sola dönmüş, əvvəlcə Bond Street, sonra isə Mayle Street küçəsi ilə getmişdilər. Axırıncı küçənin Knightsbridge Place ilə kəsişdiyi yerdə Toby dayandı. Bir qulağını yuxarı qaldırıb bütün görkəmi ilə çaşıb qaldığını bildirərək o yan buyana qaçmağa, sonra hərdən bir bizə baxa-baxa yerində fırlanmağa başladı. Sanki bizdən mərhəmət gözləyirdi. "İt nə üçün belədir?" - Holmus hirslandı. "Ax ah, onlar burda kep tuta ya da burdan hava şarında uça bilməzdilər. Bəlkə onlar az müddət burada qalıblar," dedim. "Hə, çox ehtimal ki, Toby yenə is tutdu." O biraz yüngülləşərək dedi. Bu dəfə Tobi ox kimi yerindən götürüldü. Sivri burnu ilə ətrafdakı hər şeyi iyləyərək birdən elə qətiyyə ilə irəli cımdı ki, bayaqdan bəri onu heç belə görməmişdik. Görünür, iz çox təzə idi. Tobi nəinki burnunu azqala torpağa soğmuşdu, həm də elə canfəşanlıqla irəli cımurdu ki, ona qaçmağı maneçilik edən xaltasını azqala qoparacaqdı. Holmesun gözlərinə baxdıqda hiss etdim ki, o səyahətimizin sonuna lap az qaldığını düşünür. Proderik və Nelson şirkətinin odun anbarını arxada qoyub indi 9 Elmas küçəsi ilə qaçırdı. Ağ qartal meyxanasının yanında Toby Hürə-Hürə həyət qapısına tərəf qaçdı və biz meyxana anbarının həyətinə girdik. Mişartılar artıq öz işlərinə başlamışdılar. Toby onlara fikir vermədən yonqarların üstü ilə qaçıb yola çıxdı. Sarayın ətrafına dolanıb divar kimi yığılmış iki sıra odunluğun arasına girdi və nəhayət sevinclə Hürə-Hürə əl arabasına qoyulmuş böyük çəlləyin üstünə tullandı. Tobi dilini sallayaraq çəlləyin üstündə dayanıb parıldayan gözləri ilə baxaraq bizdən tərif gözləyirdi. Çəllək və arabanın təkərləri tünd rəngli qatı mayeyə bulaşmışdı. Ətrafdan kəskin kreozot qoxusu gəlirdi. Shellock və mən bir-birimizə baxdıq və ikimiz də birdən qəhqəhə çəkib güldük. 8-ci fəsil. Baker Street-dən olan qeyri-nizamlı polis dəstəsi. Bəs indi nə edək? Bəkfənd dedim. Tobi öz qüsursuz şöhrətini itirdi. Oz bildiyi ki, market edib, D. Holmes Tobb'un içərlərinin üstündən götürüb anbardan uzaqlaşdıraraq cavab verdi. Təsəvvür edin, gün ərzində Londonda nə qədər kreozot istifadə olunur. Ona görə də izi itirməyimiz təəccüblü deyil. İndi ağacları kreozota batırmaq dabdədir. Yo, yazıq Tobb günahkar deyil. Demək, başlanıb bizə qayıtmalıyıq. Hə, xoşbağlıqdan bu uzaqda deyil. Tobb'un Knightsplace küçəsinin tinində nə üçün çaşıb qaldığını mən indi anlayıram. Orda müxtəlif tərəflərə iki yeni iz çıxırmış. Biz yanlış izlə gəldik. Geri qayıdıb doğru izi tapmalıyıq. Bu çətindir idi. Tobini səhv etdiyi yerə gətirdik. O burada bir dövrədə vurub tamamilə başqa istiqamətə qaçdı. Birdən o bizi çəlləyin götürüldüyü yerə aparar dedim. Qorxmayın. Görürsüz, Tobi indi səki ilə qaçır, amma araba küçə ilə getməlidir. Yo, bu dəfə biz doğru yoldayıq. İz İl sahə ilə doğru yönəldi. Belmont Place və Princess Street arxada qaldı. Broad Streetin axırında iz bizi sahildəki kiçik taxta körpüyə gətirdi. Toby körpünün kənarında dayanıb aşağıda axan qara sulara baxaraq zəngildiyirdi. Bəxtimiz gətirmədi, Holmes dedi. Burda onlar qayıqa minə bilər. Körpüyə bir neçə ikiavarlı və yastlı dəb qayıq bağlanmışdı. Biz onları Tobyyə ailəttik, amma kreozotun qoxusu yoxa çıxmışdı. Bu taxta körpüdən biraz aralda balaca kərpic ev var idi. Onun ikinci pəncərəsindən Mordecai Smit yavulmuş böyük taxta lövhə asılmışdı. Aşağıda isə bu sözlər vardı: qayıqların bir saatlıqə yaxud bir günlüyə kirayəsi. Qafanın üstündəki yazından isə bilmək olurdu ki, evin yəsininin buxar qateri vardı. Bununsa ailə yığılmış böyük koks topası da sübut edirdi. Sherlock Holmes ətrafa baxıb gözgözünü turşutdu. "İşlər pisdir", o dedi. "Bu qoçaqlar mən düşündüyümdən daha ağılca çıxdılar. Deyəsən onlar iz etməyimi müvəffəq olublar. Görünür geri çəkilməyi əvvəlcədən planlaşdırıblar." O evə yaxınlaşdı. Birdən qapı açıldı və Astanaya tərəf 6 yaşlarında qvırımsaç bir oğlan uşağa qaçdı. Onun ardınca əlində sabun tutmuş kök və qırmızı yanaq bir qadın gəlirdi. "Evə gəlcək yummalı san," qadın qışqırdı. "Çox pinti uşaqsan. Əgər atan səni belə görsə, bilirsən, bizə nə edər?" "Yaxşı oğlandı," Holmes sözə başladı. "Bu Dəcəlin nə qəşən kanaqları var. Qulaq ascək, sən nəyi çox istəyirsən?" "Şillinq." Uşaq bir az düşündüktən sonra cavab verdi. Bədəkə daha nə sə? 2 şilling. Jack biraz da fikirləşib dedi. Onda tut, Miss Smith, sizin nə gözəl uşağınız var. Allah köməyiniz olsun, sir. Fərasətli uşaqdır, amma çox nadincdir. Atası evdə olmayanda mənim sözümə qulaq asmır, indiki kimi. Atası evdə yoxdur, deyə Holmes məni sualda soruşdu. Çox təəssüf, onunla işim vardı. O dünən səhər gedib, sir, mən artıq narahat olmağa başlayıram, amma sizə qayıq lazımdırsa, sir, mən onu açıp sizə verə bilərəm. Mən kater kirayə eləmək istəyirəm. Kater, çox təəssüf, o ilə katerlə gedib. Mən də buna görə narahatam. Katerdəki kömür vulicə gedib geri qayıtmağı ancaq çatar. Əgər Yaxtada getsəydi narahat olmazdım. Axı o hərdən Greivendə gedir. Hətta işləri çox olanda orada gecəlidir. Amma barkasta uzağa getmək olmaz. Kömürü istənlən limanda almaq olar. Əlbəttə olar, amma o bunu xoşlamır. Deyir ki, onlar kömürü çox bahalı satırlar. Həm də taxta ayaq adamdan zəhləsi gedir. Deyir ki, onun çox qorxunt sifəti var. Bizim ləhcədə də danışmır. Həmişə buralarda vəillənir. Taxta ayaq adam? Holmes təəccüblə soruşdu. Bəlisir, elə qaradır ki, lap meymona oxşuyur. Dünən gecə Ərəmin dalıcı o gəlmişdi. Ərəm isə görünür onun gələcəyini gözləyirmiş. Çünki Kater əvvəlcədən hazırlamışdı. Sizə açıq deyirəm, sir, bütün bunlar mənim xoşuma gəlmir. Heç xoşuma gəlmir. Əzizim siz simit. Holmes çiyinlərini çəkərək dedi. Siz nə qədər rahat olursuz. Ağah siz hardan bilirsiniz ki, gecə başqa biri yox? Mən taxta ayaq adam gəlib. Başa düşmürəm, nə üçün bu qədər əminsiz? Bəs onun səsi ser. Bu səs yaxşı yadımdadadır. Onun çox kobud və xırıltılı səsi var. O pəncərəni döyəndə gecə saat 3 idi. Qal ox ayağa dostum, o xırıltılı ilə dedi. Yola düşmək vaxtıdır. Ərim böyük oğlumuz Cimi də oyatdı. Onlar mənə heç nə demədən evdən çıxıb getdilər. Çay daşlarının üstündə taxta ayağın tıqqıldısı gecə yaxşı eşidilirdi. Bəs taxta ayaq tək idi. Deyə bilmərəm, ser, dahiis nə eşitmədim. Sizin rahat etdiyim üçün məni bağışlayın, mi siz simit. Amma kater mənə çox lazım idi. Onu məsləhət görmüşdülər. Bəs katerin adı nə idi? Aurora, ser. Hə-hə, enli burnlu olan sarı zolaqlı köynə qayıq. Yo, o deyil. Bizim kater balaca və səliqəlidir. Onu təzə qara rəngə boyuyublar. 2 qırmızı zolağı da var. Sağ olun. Əminəm ki, Mister Simi tezliklə qayıdacaq. Mən çaya aşağı üzmək istəyirəm. Əgər Avroranı görsəm, anızə deyərəm ki, siz çox narahatsınız. Katerin borusu qara rəngdə idi dediniz? Ağ xarşiyələri olan qara boru. Hə, əlbəttə, yan tərəfləri qaradır. Görüşənədək, Mister Simit. Qayaqçını görürəm, o olsun. İndi o biri tərəfə keçərik. Əsas odur ki, biz iki avarlıq qayağa minib yerimizi rahatladıqdan sonra həlmə söze başladı. Sadə insanlarla söhbət edərkən onlardan nə öyrənmək istədiyinizi bildirmək lazım deyil. Yoxsa bunu bilsələr onlardan sözü kəlbətinlə də qoparmaq olmaz. Əgər onlara dalğın görkəmdə qulağa asıb yersiz suallar versən, istədiyin şeyi öyrənə bilərsən. "İndi sonrakı fəaliyyət planım vağındır," dedim. "Kater kirayə eləmək və Aurora'nı axartmaq." "Dostum, bu çox çətin məsələdir. Aurora Greenwichə qədər istənilən yerdə dayana bilər. Körpünü keçdikdən sonra katerlərin sahildə dayanmaları üçün çoxlu yerlər var." Əgər onları tək təqib etsək, bizi 2-3 günə əməli başdan hazırlayarlar. Onda polisə köməyə çağırın. Yo, mən et elə necə olsa ən son anda çağıra bilərəm. Əslində o pis adam deyil. Buna görə də onun karyerasını törələmək istəməzdim. Amma mə adam ki bu qədər əziyyət çəkmişik, işin axırını özüm çıxmaq istəyirəm. Bəlkə qəzetdə elan verək ki, liman sahibləri Avroranı görən kimi bizə xəbər versinlər. Yo, bu da absulardır. Dostlarımız onları təqib etdiyimizi öyrənəllər və İngiltərədən qaçıb gedərlər. Mən dəngiltərən tərk etmək onsuz da onların planlarına daxildi. Amma nə qədər ki təhlükə yoxdu, onlar tərəsməyəcəklər. Johnson diri başlığı yalnız xeyrimizədir. Şübhə etmirəm ki, onun versiyası artıq bütün qəzetlərdə dərc olunub. Ona görə də cənilər əmindilər ki, polis yanlış izlən gedir. Onda nə edək? Milbank islah müəssisəsinin yanında dayandıqda mən soruşdum. Kep tutub evə gedək, qəlyanaltı edib 1-2 saat yataq. Çox ehtimal ki, biz bu gecə də ayaq üstü olacağıq. Ey kepçi, posun yanında dayanın. Tobini hələlik özümüzə saxlayaq. Bəlkə də lazım oldu. Biz Great Peter Street küçəsindəki poçt binasına girdik. Holmes telegram göndərdi. Sizə telegramı kimə göndərdim? Yenidən kebə mindikdə Holmes məndən soruşdu. Təsəvvürüm belə yoxdur. Jefferson Hope-un işini araşdırarkən mənə kömək etmiş Baker Street-dəki xəfiyə polislərini xatırlayırsınızmı? Xatırlayıram, deyə güldüm. Hə, indi bizə onların köməyi lazımdır. Əgər onlar da bacarmasalar, mənim başqa köməkçilərim də var. Amma əvvəlcə onları yoxlamaq istəyirəm. Telegrama da hissli paslı köməkçim Uyğun səvurdum. Həmin an ki biz səhər yeməyini bitirənə qədər o öz dəstəsi ilə gəlib çıxacaq. Saat 9-un yarısı olardı. Hiss edirdim ki, qızğın hadisələrlə dolu gecə mənə bək təsir edib. Ayağım çox ağsıyırdı, bütün bədənim taqətdən düşmüşdü. Başım duman içində idi. Dostumda olan professional ruh yüksəkliyi məndə yox idi. Həmçinin bu hadisəyə adi mənđiqi məsələ kimi də baxa bilmirdim. O ki, qaldı keçən gecə öldürülmüş Bartolomyo Soltoya onun haqqında yaxşı bir şey eşitmədiyim üçün qatilə də xüsusi düşmənçilik hissi duymurdum. Xəzinə haqqında isə başqacür düşünürdüm. Bu xəzinə ya da daha doğrusu onun bir hissəsi Miss Morse-nə məxsus idi. Ona görə də bütün ömrümü bu xəzinənin axtarışına həsr etməyə hazır edim. Düzdür, əgər onu tapsaydım, çox güman ki, Smorseni həmişəlik itirəcəkdim. Amma yalnız belə fikirlərlə yaşasaydım, mənim sevgim nə qədər cılız və xudbin olardı. Əgər Holmes cinayətkarları yaxalamaq üçün var gücünü əsirgəmirdisə, məni xəzinənin axtarışına sövq edən səbəb 100 dəfə bundan güclü idi. Baker Street-də vannaya qəbul edib təmiz paltar geyinmək məni çox rahatladtdı. Aşağı düşdükdə Sær yeməyi artıq masanın üstünə qoymuşdu. Holmes sizə qəhvə içirdi. Baxın, o qülüb əlindəki qəzeti mən uzadaraq dedi. İpə salsa yatmayan Jones və hər yerə burnunu soxan qəzet müxtəri yaxşı iş görüblər. Amma görünür Norwood hadisəsi sizi boğazdan yığıb. Ən yaxşısı oturub veççinə ilə qayğanağınızı yeyin. Standart qəzeti yazırdı. Keçən gecə saat 12-yə yaxın Apper Norwoodda yerləşən Pondicherry Lodge malikanasında yaşayan Bartolomew Sholto öz yataq otağında ölmüş vəziyyətdə tapılıb. Hadisənin cinayət olduğundan şüphelenməyə əsas var. Mr. Shottonun bədənində heç bir zorakçılıq izləri aşkar edilməyib, lakin ona atasından miras qalmış küllü miqdarda int daşqaşlarından ibarət xəzinə yoxa çıxıb. Cinayəti mərhumun qardaşı ilə birlikdə Pondicherry Loja-ga gələn Sherlock Holmes və doktor Watson aşkar edib. Məşhur polis inspektoru Mr. Ethelini Jones xoşbəxt təsadüf nəticəsində bu zaman Norwood polis şöbəsində olub və xəbər verildikdən cəmi yarım saat sonra hadisə yerinə gəlib Mr. Ethelney Jones özünə məxsus peşəkar ustalıqla dərhal işə araşdırılıb və nəticələr gecikməyib. Mərhumun qardaşı Taddeu Scholto, həmçinin qulluqçu qadın Mrs. Perston, milliyyət və indus olan eşit ağazlı Lalrao və dalanlar Makmur da həbs ediliblər. Şübhəsiz ki, oğru yaxud oğrular evin quruluşunu yaxşı bilmişdirl. Çünki istisna müşahidə qabiliyyəti ilə məşhur olan və cinayət aləmini yaxından tanıyan Mr. Jones tərəfindən müəyyən edilib ki, əclaflar nə qapıdan Nə də pəncərədən otağa girə bilmişdirlər. Onlar evin damına çıxıb bacadan Mr. Sheltonun kabineti ilə bitişik olan çardaqə girərək onu qətlə yetiriblər. Çox dəqiq şəkildə müəyyən edilmiş bu fakt sübut edir ki, hadisə təsadüfi qatillər törətməmişdir. Qanun keşiklərinin cərt və effektivli fəaliyyəti bir daha göstərir ki, belə cinayət hadisələrinin işgüzar və dərin zəkayə malik bir adamın araşdırması nə qədər faydalıdır. Hesab edirik ki, bu hadisədə polisimizin yerli şöbələrinə daha çox səlahiyyət verilməsini isteyen adamların haqlı olduğunu sübut edir. Belə olarsa cinayət işləri daha tez və daha diqqətlə araşdırılır. Əla da elə deyirmi? deyə Holmes qəhvə içə-içə içə gülümsədi. Siz nə deyirsiniz? Onu deyə bilərəm ki, cinayətin iştirakçısı kimi biz də az qala həbs olunacaqdıq. Mən də belə fikirləşirəm. Əgər o yenə canpaşanlıq etmək istəsə, onda biz də Todd ta Sheltonun taleyini yaşayacağıq. Bu zaman giriş qapısının zəngi bərkdən çalındı və bunun ardınca kimisə dilə tutmaq istəyən ev sahibəmizin qorxmuş səsi eşidildi. Aman Allah, Holmes ayağa qalxaraq dedim. Doğurda mı bizi həbs etməyə gəliblər? Yo, inşallah bu yerə çatmayıb. Bu qeyri-nizamlı polis dəstəsidir. Baker Street-dəki komandam gəlib. O bunlara dəyər kampilləkəndə yalın ayaq səsləri və oğlan uşaqlarının hayküyə eşidildi. Otağa çirkli və cındır paltarda bir dəstə kiçir şagird idi. Haykü ilə çari soyulmalarına baxmayaraq hər halda onların müəyyən nizamnaməyə tabe olması aydın idi. Uşaqlar otağa girərək dair hal sıraya düzüldülər və diqqətlə bizə baxmağa başladılar. Onların içərisində daha yaşlı və boyca daha hündür olan bir saymaz yana şəkildə irəli çıxdı. İnamssızlıq aşılayan bu müqəvvəyyəyə baxıb gülməmək olmurdu. "Teleqramınızda aldım, sir," o dedi. "Və hamını gətirdim. 3 şillinq, 6 pens yol pulu vermişəm." "Buyur." Holmes ona pul zadıb dedi. "Uigens" Bundan sonra onlar sənə, sən də sə mənə məlumat verəcəksən. Evimə bu şəkildə xoğulmanıza gərək yoxdur. Amma indi hamınızın gəlməsi bəlkə də yaxşı oldu. Tapşırıqlarıma qulaq asın. Aurora adlı buxar katerinin yeni tanmaq lazımdır. Onun sahibi Mordekay Simit idi. Kater qara rəngdədir, 2 qırmızı zolağı var. Borusu da qaradır, amma üstünə ağ rəngli haşiyələr çəkilib. Çayla harasa üzr. İstəyirəm ki, sizin binə Simitin kateri bağladığı körpünün yanında keşif çəksin. Bu Midland Bank İslam müəssisəsi ilə üzbəy yerləşir. Ola bilər ki, kater geri qayıdsın. Kimin nə edəcəyini özünüz müəyyənləşdirin. Vərdi sahili axtarın. Əgər nə öyrənənsəniz dərhal mənə xəbər ver. Naidandır? Bəli, rəis. Deyə Uggins cavab verdi. Şərtlərim əvvəlki kimidir. Kateri tapana bir qinəya verəcəm. Bunu siz əvvəlcədən verirəm. İndi sahədə iş başına. Holmes onların hərəsini bir şillinq verdi. Uşaqlar Hake ilə aşağı düşüb kiçiyə çıxdılar. Onlar Avroranı yerin altında da olsa tapacaqlar. Holmes masanın arxasından qalxıb qəliyanı yandıraraq dedi. Onlar hər yerə soxulurlar, hər şeyə görüb eşidirlər. Əminəm ki, Avroranın harda olduğunu bu axşam öyrənəcək. Hələlik gözləməkdən başqa çarəmiz yoxdur. Avroranı ya da onun sahibini tapmayınca izə düşə bilməyəcək. Yeməyin artıqlarını tobi yeyər. Uzanıb strait edəcəksizmi Holmes? Yo, mən yorulmamışam. Mənim gərbi orqanizmim var. İşdən yorulduğumu heç xatırlamıram, amma işsizlik məni əldən salır. Düşün çəkək çəkək bu qeyri-adi işin üstündə düşünəcəm. Buna görə sarışın müştərimizə çox borcluyuq. Məncə işin sonu çox asan olacaq. Taxtayaq adamlar çox deyil. 1-ci nömrə isə sadəcə misilsiz nümunədir. Yenə bu sirli 1-ci nömrə. Mən onun sirrini saxlamaq istəmirəm, sizdən isə qətiyən. Amma bağışlayın məni olsun. Ağlız siz də onun haqqında artıq müəyyən bir fikir yaranmalı idi. Gəl onun bütün əlamətlərini bir də xatırlayaq. Balaca ayaqlarının barmaqlara heç vaxt ayaqqabı tanımayan və yalın gəzən Daş ucuqlu otaqda zopa, çox cərd və qısa boy zəhərli iynələr. Bundan hansı nəcəni çıxarırsınız? Vəhşi, bəlkənd dedim. Bəlkə də vaxt iləcə Jonathan Smol ilə ən dəsədə olmuş induslardan biridir. İnanmıram, De Holmes etiraz etdi. Onun izlənik dəfə görəndə mən də belə fikirləşmişdim, amma sonra fikrim dəyişildi. Hindistan yarımadasında məskunlaşmış əhalinin arasında alçaq boy qəbilələr var, amma belə xırda ayaqları orada rast gəlməzsiniz. Industların ayaq pəncələri ensiz və uzundur. Müsərmanlar səndəl geyir. Onların başparmaqları o billərdən qısadır, çünki səndəlin bağı başparmağı o billərdən ayırır. Bu balaca oxlar yalnız bir üsulla atıla bilər, kiçik borudan üfürülməklə. Hə, indi deyin, siz də bu vəhşihardandır. Cənubi Amerikadan ağlıma gələn ilk fikri dedim. Holmes əlini uzadıb rəfdən qalın bir kitab götürdü. Bu International and Geography üzrə məlumat kitabının birinci cildidir. Bunu coğrafiya elmində son sözə hesab etmək olar. Görək burada bizim üçün maraqlı nə var? Andaman adaları. Sumatra'nın 340 mil şimalında Benqal körfəzində yerləşir. Hmm, sonra nə var? Rütubəllə əgiliyə mercan adaları, köpek balıqları, Port Blair, Qatorqabxanası, Ratlin dadası. Aha, tapdım. Andaman adalarının aborigenləri dünyada ən alçaq boy qəbili olduqlarını iddia edə bilərlər, amma bəzi antropoloqlar birinciliyi Afrika burşmenlərinə, digər qəbiləsindən olan Amerika indularına və Odlu torpağın aborigenlərinə verirlər. Yaşlı adamın orta boyu 4 futa yaxın olur, hərçənd bəzən daha alçaq boy nümayəndələri rast gəlmək mümkündür. Onlar sivilizasiyaya boyun əyməyən acıqlı, kinli adamlardır, amma dostluqda çox sədaqətlidirlər. Buna xüsusilə diqqət yetirin o olsun. Davamına qulaq asın. Onlar çox kifirdirlər. Göndəmsiz ökə başları, xırdacıqlı gözləri və eybəcər üzləri var. Əlləri və ayaqları çox balacadır. Elə vəhşi və qaddardılar ki, İngilis hakimiyyət orqanlarının onlara ram etmək səyləri həmişə uğursuzluqla nəticələnib. Onlar dənizdə fəlakətə uğrayan adamlar üçün daim təhlükə olublar. Əsir götürdükləri adamları adətən ucuna daş bağladıqları zopalarla ya da zəhərli oxlarla öldürürlər qırğın bir qayda olaraq yamyam yam ziyafəti ilə başa çatır. Necə sevimli, cəlbedici adamlardır elə deyilmi Watson? Əgər bu qocağın öz bildiyi kimi rəqib etmək imkanı olsaydı, daha dəhşətli hadisələr baş verərdi. Mənə elə gəlir ki, Jonathan Smol onun köməyindən çox dəhavəslə istifadə eləmiyib. Yaxşı, bu qərbə köməkçini o hardan tapıb? Dey bilmərəm, amma nəzərə alsaq ki, Jonathan Smol İngiltərəyə başqa yerdən yox, məhz Andaman adalarından gəlib Bu onun tanışları arasında yerli sakinlərin də olduğuna təəccüblənmək lazım deyil. Şübhəsiz ki, müəyyən vaxtdan sonra hər şeyi daha ətraflı öyrənəcək. Lotson, siz gözümə çox pisləyirsiz. Divana uzanın, baxaq görək siz necə tez yatdıracağam. O künsən skripkasını götürdü. Mən divanda uzandım, o isə sakit, həzin və mürğü gətirən bir musiqi çaldı. Şübhəsiz ki, öz bəstəsi idi. Sherlock Holmes improvizasiya etməyi yaxşı bacarırdı. Onun incə, arıq əlinə, ciddi üzünə və yayla necə hərəkət et etməsini zonla xatırlayıram. Sonra mənə elə gəldi ki, səsləfələrinin qoyunun da haralarsa üzrəm və budur, artıq yuxular ölkəsindeyim və başımın üzərində dayanıb Meri Morse-un sevimli üzünü görürəm.